Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Müdafiə Nazirliyinin Hərbi Hava Qüvvələrinin en sayılı hərbi hissəsində yeni istifadəyə verilən hərbi şəhərciyində və Hərbi Hava Qüvvələrinin hərbi qulluqçularının ailələri üçün nəzərdə tutulmuş xidməti mənzillərdə yaradılan şəraitlə tanış olub. Fərəqət! Möhtərəm Prezident Cənab Ali Başkomandan en sayılı hərbi sabahışa hazırdır. Müdafiə Naziri General Polkovnik Həsənov. Prezident İlham Əliyev əvvəlcə en sayılı hərbi hissənin hərbi şəhərciyində yaradılan şəraitlə tanış olub. Müdafiə Naziri Zakir Həsənov qeyd edib ki, inşa olunan qərargah binasında hərbi hissə komandanlığının fəaliyyətinin yüksək səviyyədə təmin olması üçün bütün şərait yaradılıb. Daha sonra Prezident Ali Başkomandan İlham Əliyev döyüş növbətçiliyində olan S-300 PMU-2 favorit zenit raket komplekslərinin start mövqeyinə gəlib. Ali Başkomandana yeni və müasir avadanlıqla təchiz edilmiş mobil komanda məntəqəsi barədə də məlumat verilib. Bildirilib ki, məntəqə müxtəlif növ zenit raket komplekslərinin radiolokasiya vasitələrinin, radiotexniki kəşfiyyatın, radioelektron mübarizə vasitələrinin, kəşfiyyat və zərbə pilotsuz uçuş aparatlarının, ordu, qırıcı və hücum aviasiyasının eyni vaxtda idarə olunmasını təmin edir. Sonra Ali Başkomandana hərbi hava qüvvələrinin bir sıra hərbi texnikası barədə məlumat verilib. Prezident İlham Əliyev Hərbi Hava Qüvvələrinin hərbi qulluqçularının ailələri üçün nəzərdə tutulan yeni xidməti mənzillərdə yaradılan şəraitlərdə tanış olub. Hərbi Hava Qüvvələrinin zabit və gizirləri üçün nəzərdə tutulan yeni hərbi şəhərcik 2 binada 48 xidməti mənzildən ibarətdir. Bütün mənzillərdə hərbi qulluqçularımızın ailələri ilə birlikdə rahat yaşaması üçün hər cür şərait yaradılıb.